dərləklər. Vaxt ayırmışdıq. Ramazan ayına hazırlıq. Ramazan ayı qabağı hansı məhsullardan istifadə etmək lazımdır və Ramazan ayı boyunca hansı məhsullardan istifadə etmək lazımdır ki, daha yaxşı, daha enerjili bir şəkildə həm ruhən, həm, həm cisman yaxşı oruç tuta bilək və bu Ramazan ayı boyunca Ramazan orucunu tutarkən bizim halımız olsun, bizim enerjimiz olsun ki, biz işlərimizi görə bilərik. Məsələn, dəvət eləmişik, yeni bir insan gəlib, gəl bizim qarşımızda oturub, eee, halsız bir şəkildə, yuxulu bir şəkildə, eee, energetik cəhətdən zəif bir şəkildə bizi görsə də oyunsan, eee, deyəcək ki, "Əgər bu məhsullar belə yaxşı məhsullardırsa, özüvə təzdiq elə bir özün bir danışmaq halına gəl, sonra gəl oturmağınla söhbət edək." Yaxşı Mən istəyirəm ki bu günlərin e, biraz bu cür e, həm e, mövzumuz, e, təlimimiz e, bir balaca söhbət şəklində və bir balaca da sorğu-sual şəklində təşkil eləyək. Baxaq görək e, bizim həm öz həmkarlarımız, həm də ki onların e, iştirak edərək hansı nailiyyətlər gördülər bu Ramazan ayının artıq e, 8 günü geridə qalıb. Bu günlər ərzində Hansı məhsullardan istifadə etdilər, tövsiyə etdiyimiz hansı məhsulları tətbiq elleyərək Ramazan oruzustan insanlara və özlərinə köməkli göstərmiş oldular. E, əlbəttə ki, biz e, keçən təlimlərdə vurğulamışdıq ki, heç növbədə Ramazan ayında orqanizmdə e, əksər insanlarda e, belə olur ki, üç-bir nəsa gün e, toksinlər ki, ayrılır, radikallar ayrılır bizim e, hüceyədəmizdən qara cəriməsinin təmizlənməsi, hüceyrələrin təmizlənməsi bu zaman halsızlıq, ürəkbulanma, baş ağrısı, təzyiqin oynaması kimi hallarla qarşılaşırdı. Və bu halların qarşısının alınması üçün əvvəlcədən Ramazana hazırlıq mərhələlərində təmizləyici məhsulların çay aldı kimi, pik kimi, çay doğquz kimi, tətbiqi, anelji komponentinin tətbiqi və Ramazan ayı boyunca yenə bu məhsulların tətbiqi Bizim orqanizmımızın emizlənməsinə nə qədər müsbət təsir göstərirdi və hansı mineral vitamin qruplarını biz tətbiq edirik ki, e, gün ərzində orqanizmimizi e, iş e, balansını qoruyub saxlamaq üçün energetik e, təmiratını təmin eləyə bilək. E, məsələn, e, mən özümdən götürəm. İstər istəmirəm e, həm səhərə qalxarkən, səhər yeməyinə qalxarkən e, yaxşı, yəni yemək olmur. Bir az insan istifadə edə bilər, e, müəyyən bir qidadan istifadə edə bilər. E, elə bildirim ki, axşam da elə bir gözlü şəkildə qidalanma olur. Yəni insan ürəyi istəmir. E, Vəz yaxşı e, necə elədik ki, nərələr tətbiq etdik? Məsələn, mən özüm şəxsən e, mineral vitamin komplekslərimizi, meqavitamendi, avamendi, e, sonra bu natural vitamindir. Bunun istifadəsini etdim. Çay 6 axşamlar istifadə edirəm və pik və yaxud linfasan bazlığı, yəni şərbət törə axşam yatanda istifadə edirəm. Həqiqətən də çox gözəl e, təsiri göstərir. E, Orqanizmə çox faydalı təsir göstərir. Az qidalanmağıma baxmayaraq energetik balans yerindədir. Mineral vitamin kompleksi yerindədir. Özümü gün ərzində çox gümbərah hiss eləyirəm və e, bir də görürsən ki 5-6 qrupla ehtiyacı olan e, dəvətələr olunur həmkarlar e, tərəfindən müalicəyin təmin olunmasına və s. Bəlkə də bir e, bir saata dayanmadan danışıram və e, tox uşək gözümü yaxşı hiss edirəm. İndi məsələn mən istərdim sizə sualla müraciət edeyim. Əziz əməkdaşlar, e, kim öz e, belə deyək də Ramazanda təhqiq etdiyi e, məhsulların nəticəsi ilə bölüşə bilər. Kimdə hansı nəticələr var? Özü tətbiq eləyib, e, nələri tətbiq eləyib, hansı dəyişikliklər özündə görüb? Məsələn, keçən Ramazanda özünü hansı şəkildə hiss eləyirdi? Ə, e, orqanizmində hansı hallar baş verirdi? Bu Ramazanda artıq o halları keçirmədi, özünü daha yaxşı hiss elədi. Belə e, bir Nəticələrlə döyüşmək istəyən həmkarlarımız varsa, mən istərdim ki, qoşulsunlar bizə və öz nəticələri ilə döyüşsünlər. Var mı aranızda belələrin? Axşamınız xeyir, xanım. Axşamınız xeyir olsun Arzuxanım, buyurun. Ə, mən öz nəticələm ilə danışmaq istəyirəm. Ə, keçən illərdə, yəni illərə qədər oruqluq ayında mən hər zaman oruc tutanda, Ə, yəni başlayırdım, bir neçə günün ərzində gün ortaya qədər bir balaca özümü yaxşı sevirdim. Amma gün ortadan sonra artıq məndə baş ağrıları başlayırdı, əsəb olurdu. Yəni istərsəmiz əsəbi olurdum, hamını, yəni belə dovut danışırdım. Amma bu illəri şükürlər olsun, ə, pik içirəm, qara çay içirəm, ən əsasda natural vitaminlə törmürəm. İnanırsınız ki, mən, yəni o orucluğum başladığı ilk gündən bu günə qədər özümü o qədər qəşəng, yumra hiss eləyirəm. Yəni acılıq hissi olmur. Çox belə həm yumra oluram, əsəb gedib, yəni əsəb qəti yox deyiləm. Özümü çox, yəni yaxşı hiss eləyirəm. Baş ağrıları falan heç bir şey olmur. Hətta onun yanında da maqneziumda istifadə eləyirəm. Birlə də, də nəticəni göstərmək istəyirəm. Hətta bayaq mən anamada verirəm bu məhsullardan. Pehlar mə deyir ki, mən ə, keçən illərdə 3 gündən artıq oruç tuta bilmirdim, çox əsəbiləşirdim, çox acırdım, başım çox pis ağırırdı, özümü narahat edirdim, 3 gündən artıq tuta bilmirdim. Amma hər dəfsə bir 7-8 ayda həm təmizləmə proqramı olsun, həm ə, vitamin minerallar olsun, qəbul etdiyinə görə indi də hazırlıqda belədirəm. Özünü o qədər yaxşı hiss elir ki, mən özüm də şokdayam. İlk dəfə də anam yana axır oruzunun 8-ci günüdü də çox qəşəng gəlib. Özünü çox yaxşı, gümrah hiss elir. Yəni keçən illərə nisbətən bu il həqiqətən də mən çox gözəl nəticələr görürəm. Yəni özümü doğrudan da bu məhsulları istifadə etdiyim üçün çox yaxşı hiss eləyirəm. Heç bir çətinlik heç çəkmirəm. Yəni oruç tutanda heç hiss eləmirəm. Acclığım belə olmur. Təşəkkür edirəm Arzuxanım, çox gözəl. E, baxın, e, e, dostlar, Arzuxanım bölüşdüyü bu məlumatda sənəf bu natural vitaminlə danışdı. Həqiqətən natural vitaminin içində o qədər gözəl komponentlər, birləşmələr var ki, və bunu e, biz e, daxilə qəbul edəndə demək olar ki, artıq təmizlənmiş orqanizm, mədə bağırsaq sistemi təmizlənib, 12 barmaq bağırsaq təmizlənib, e, yoğun bağırsaq təmizlənib, orqanizmdə toksin fon yaradacaq, e, qanın tərkibində radikalların sayını artaracaq və yağdakı e, doymamış yağların sayını artaracaq e, bir maddə yoxdur. E, artıq orqanizm deyə demək olar ki, çək kimi bir orqanizm, təmiz bir orqanizmdir və daxil olunan mineral vitaminlərdə dərhal sorularaq qaraki qarışır. E, əlbəttə ki, orqanizmin energetik balansını və e, özünü idarəetmə qabiliyyətini ən yüksək səviyyədə saxlayacaq. Çünki həmin bu e, vitamin həqiqətən də çox gözəl e, komponentlərdən təşkil olunur və demək olar ki, elə bir şəkildə e, hazırlanır ki, gündəlik orqanizmin gün ərzində fəaliyyəti üçün lazım olan bütün komponentlər onun tərkibində var. Yəni Məsələn, Arzu xanım, toxluqçu durub səhər-sər bir nə qədər yemək yeyək, yedi o yemək orqanizmində həzmən keçərdi. Həzm o alınarkən həmin yeməyin energetik balansının müəyyən bir qismi həmin yeməyin həzminə sərf olunardı. Çox bir az hissəsi də artıq orqanizmin fiziki, mexaniki hərəkətlərini və yoxdakı daxili orqanların fəaliyyətini təmiratda xərclənərdi. Əsasən də enerji bizim daxili orqanların fəaliyyətinə ə, xərclənir. Bir az hissəsi bizim mexaniki hərəkətimizə sərf olunur. Ə, avtomatik biz müəyyən ə, saatlardan sonra, arzuxan han dediyi kimi, ə, günün artıq ikinci yarısında enerji balansı düşkənmiş və ə, avtomatik enerji balansı düşkənəndə insanda əsəbilik hali və s. Ə, ə, özünü göstərməyə başlayır. Və bu mineral vitaminlərin istifadəsi Arzu xanımın belə deyək də şəxsində bizə sübut edir ki, <coughs> əgər bir insan e, rahat bir şəkildə e, orqanizmini həm sağlam saxlamaq, həm də e, Ramazan orucu vasitəsilə həm cismani, həm ruhxani cəhətdən orqanizmini özünü sağlamlaşdırmaq istəyirsə, mütləq şəkildə bu vitaminlərdən, minerallardan istifadə edəndə hər cəhətdən uğurlu nəticə əldə edəcək. Arzu xanım təşəkkür edirəm ee çox sağ olun. Bölüşdüyünüz informasiya, məlumata görə. Eee buyurun, başqa kiminsə görüşəcəyi e, bir məlumat varsa, biz sizi dinləyərdik və sizin e, deyəcəyiniz məsələnin üzərindən e, izah edərdik ki, nə üçün o hal artıq daha yaxşı vəziyyətə çiz çevrildi. Var mı aramızda yenə bölüşmək istəyən öz e, nəticəsi olan? Axşamınız xeyir xanım, necəsiz? Axşamınız xeyir olsun. Aynur xanım, buyurun. Bəli. E, Həmsandıram. E, mən əvvəllər uşaq vaxtından çox əziyyət çəkmişəm. Həmişə deyirəm, yəni oruçdadım mənişəm. Həmişə də anamın yanında qaçırdım ki, ay mamanə vaxtı vaxtı mən yeyəm, çünki biz e, bilirik ki, mən aç qalanda baş verir bədənin şəkilə meyliliyi var, deyə mənim bədənim, mən bədənim başlayıdı əsməyə. Yəni hə. mən neçə illərdir, e, yəni bu diye ki 36 yılda, 35 ilde ben birce defa 25 gün oruç tutabilmişim. Yani ondan artık böyle olup ki 3 gün tutmuşam, 5 gün onu artık tutabilmemişim. Yani çok narahatlıklarım olurdu, esmelerim oldu, hasızlıklarım oldu. Geçen Keçen yıl biraz daha yaxşı, 2 ilde koşulmuşam, yani ki məsulları içirəm. Keçen yıl biraz e, o kadar da gücünə, yani ki yine de şükür Allah'a tuttum. Ama bu Ramazan, elhamdülillah, ne bədənim əsir, ne o kadar özümü rahat hissediyorum ki yani ki her geçen çok yüngül, hiç yanım ağrım Bütün gün özümü çok yumruk hissediyorum, hiç yorulmak da bilmiyorum. Hatta mesela iftar vakti çaktı, biraz da mesela biraz yiyirim, o yalanırım. Sonra yavaş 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 yani iftar maçlarım çok güzel yani bu ilmen her geçen de çok super yani özümü hissediyorum ve buna göre de sahibi ne beni şirketler de size de çok teşekkür ederim. Çok sağ olun. <laughs> çok sağ olun Aynur Hanım. Teşekkür ederim size. Məlumatınıza görə bəli, e, ayın xarasında çox de, et, önəmli bir məsələ toxundu. E, bəzi insanlarda, e, bu tez-tez yemək, qidalanmaq e, məcburiyyəti var. Çünki e, qan şəkəri e, tez aşağı düşür. Bu, belə deyək də, mədəaltı bezin ifraz etdiyi e, insulinin e, çoxluğundan qaynaqlanır. E, birsən bir bir, bir məsələyə toxunum. Ümumiyyətlə mədə altı vəz üç hormon istehsal edir. Onlardan biri insulindir. İnsulin hormonu əsasən gündüz ə, lazım olar bizə. Çünki yatarkən ə, o hormon bizə lazım olmur. İnsulin hormonu ə, qanın tərkibində şəkərin miqdarı qalxan kimi dərhal onu normallığa salmaq üçün mədəaltı vəz insulin ifraz edir. Aslan əslində ə, qan şəkəri 4 və 5-in üstündə olmalı deyib. Yəni belə deyək də ən məsləhətli ə, nöqtəsi 100 civarındadır. Ondan yuxarı olması ə, yaxşı deyil. Və Aynur xanım da ə, ki bu məsələ ki var ə, var idi. Daha doğrusu Hüseynənin karbohidrat ya dəyişim məsələsindəki olan məsələlərdə və məddə 6-da olan belə deyilsə bu ə, şəkərə meyllik deyəndə bu məddə altı vəzin qoyduğumda olan soyuqdamayla ikhadla əlaqədar olan bir məsələlərdən qaynaqlanır. Və burada ə, insulinin testin ikraz olması ə, qan şəkərin aşağı düşməsinə və insanın orqanizminin yemək tələb etməsinə səbəb olur. Artık Aynur Hanım e, özür gibi iki yıldız veren olacak şartında <laughs> hem e, zahmet olmasa e, telefonun mikrofonunu bağlayın. Lütfen <laughs> açıktı mikrofonumuz, Mikrofonu bağlayın. 2 ildir artıq bizlə əməkdaşlıq edir, həm ə, özü istifadə edir məhsullardan, həm də Baharxan mikrofonu bağlayın. Elxaməm, mən də deyim ki, mən bu pik içəndən sonra artıq 3-4 aydadır içirəm. Bu pik içəndən sonra məndə bu hallar çox yəni düzəldi. Yəni astmələr artıq olmur məndə belə ilə gəldim. Çünki e, big bu e. e e. <tommy3> təbii inulin konsentratı mədə-bağırsaq işinin qaydasına düşməyinə, mədə-bağırsaq işinin yaxşılaşmasına və qanda şəkər səviyyəsinin normada saxlanmasına çox müsbət təsir göstərir. Həqiqətən də çox yaxşı bir məhsuldur. Bu sırf şəkər xəstələri üçün nəzərdə tutulub. Niyyətlə mədə-bağırsaq üçün də çox faydalıdır ə lamblanı e, parafaktasında və məsəndə biz bu pikdən istifadə edirik qarazi yerdə və öd yollarında öddə lamblanı yumurtalarını təmizlənməslə çox böyük təsir göstərir. 80% -ə qədər e, lamblan yumurtasının təmizlənməsində əsasən pik rol oynayır. Bəli, siz bu məhsulu istifadə etməklə artıq nəhəngdaltı e, vəzvin iş prinsipini yaxşılaşdırmısınız. Əlbəttə ki, stokistof t kimi məhsul və digər məhsullarımızdan istifadə edərək Artıq or orqanizmdəki bu balansı dərfa etdiyinizə görə rastçılıqla öz Ramazan orucunuzu tuta bilərsiniz. Hər bir insanda bu cür ümumiyyətlə istəy Ramazan ayı boyunca olsun, istə bir digər aylarda olsun. Əgər siz görürsüz ki, hiss edirsiniz ki, məsələn, biraz yeməyi vaxt kəsən kimi əslə həssaslaşma kimi hallar, özünü belə deyək də yaxşı hiss edənə kimi hallar baş verirsə, bu mədəaltı vəzi iş prinsipində olan tozuntulardan irəli gəlir və hərinin həyatında e, alışma məsələsi ilə gedən bir şey var. E, bizim ka yediğimiz karbohidratdan enerji əldə etmə məsələsi həmin şəxslərdə problemlər yaradıb. O problemləri tər halı bir salmonokarbonat prosesi nəsrə vasitəsilə ağdan qaldırmaq lazımdır. Təşəkkür edirəm Əmirxan xanım. Qoşulduğunuzuza görə və e, bölüşdüyünüzə görə. E, buyurun, daha kim e, öz nəticəsi ilə bölüşmək istəyir? ee sizi dinləyək. Rəxan müəllim axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Eee salamlayıram Sibis biz Qızdarovun -qız ailəsini. Allah hər kəsin oruz və ibadətini qəbul etsin. Axşamınız xeyir olsun. Eee mən də danışmaq istəyən Aynur Rəxanımın Axşamınız xeyir Rəxanım ə sözünə güvən. Şəxsən mən Prolife-ı qəbul edirəm və həqiqətən də gözəl də nəticəsini görürəm. Qəbul etdiyim deməli sinkdir. Vaz keçilməyimi vaz keçilməz məhsulumuz Novamind-dir. Mütləq bunu ə, qəbul edirəm. Ə, balıq yağı öz yerində, dəri vəzifə onun təsirini görürəm, Elxan müəllim. Məsələn, gün ərzində ayaq üstə qalırıq da, qaçıb ora, bura. Xanımlardakı vəşı gündəlik, yəni belə deyək, oturmurlar, işləri, gücləri. Vəsi onun təsirini görürəm mən. Ə, yorulmaq olmur, yorğunluq olmur, məşallah olsun. Yəni məhsullarımız uzaqlardan məhsullardır, belə deyim. Təşəkkürlər, təşəkkürlər Aynur xanım. Əlbəttə ki, ə, bizim ə, deməli Sarvent seriyasından Corelife yəni, həqiqətən də çox gözəl bir məhsuldur. Biz bunu bir neçə ə, məsələlərdə təqdim edirik. Aynen. Amma onun ən əsas önəmli, kimdir? Əsas önəmi budur ki, hər göstərmə mərcəsinə uyğun gəlir. Mikrofonlara diqqət eləyin, xahiş edirəm. Mikrofona asılı olan başlarımızın, mikrofonlarımızın söndürün. Keçə bilərsən. Gərək biz bir dəfə biz təlim, ke e, təlim keçək, keçək bir digər bir vaxtda təlim keçək. Zoom vaxtı telefondan istifadə qaydasını ki, əlaqədarlarımızın bəzilərinin birinci sinifdən öyrətmək lazımdır ki, e, mikrofonu dayandırılır, necə söndürülür. Ümiyyətlə zoom vaxtı etik qaydalara əməl etmək lazımdır. və s. Ümiyyətlə solvent seriyası öz özlüyündə çox önəmli bir seriyalardan biridir. Çünki limfa sisteminin təmizlənməsi orqanizmdə sağlamlığın belə deyək də başqa kök köküdür orqanizmda sağlandığı köküdür. Çünki biz bilirik ki, e, limfa vəzləri orqanizmimizdə belə bir də e, kanalizasiya ştok sistemi oynayır. Yəni depolama e, bizim bütün təmizlik sistemimiz kimi var orqanizmdə. Bu e, istəyir qaraciyər olsun, istəyir dalaq olsun, istəyir böyrək olsun. E, bunların hamısının e, əvvəlcədən işini limfalar görür. Linfalar qana düşmüş, e, istəy zərərli mikroblar, bakteriyalar olsun, istəy xasıbı radikallar olsun, heç nəvədə bunları linfalar tut, saxlayırlar. Ona görə də bəli, e, Aynur xanım e, buyurduğu kimi ki, CoreLife e, sorbensiyası da CoreLife-nin istifadəsi linfa vəzilərinin təmizliyini təmin edir. Yüngülləşmiş qan artıq belə e, deyək də, daha az enerji sərfiyyatı Hələbiliyam güclü olur, daha rahat hərəkət edir və yanında da sink kimi, qovamin kimi, dəlt kimi əlavə güvətlendirici, gücləndirici elementlərin istifadəsi çünki arzında insanın özünü daha enerjili, daha ə, aktiv, daha verimli bir şəkildə hiss etməsinə və işlərini görməsinə yardımcı olur. Aynur xanımada təşəkkür edirik iştirakına görə. Əziz dostlar, ə, və ə, növbəti kim öz ə, Nəticəsini bölüşmək istəyirsə, buyursun, biz ona eşitməyə hazırıq. Axşam xeyr olsun, Əsgərxan məllim. Axşamınız xeyir olsun, Həsən xanım. Allah kim oruç tuturu, Allah qəbul eləsin hər birinizin. Amin. Mən indiyə qədər hər il oruç tuturdum. Düzünə qoysa həqiqətən. Mən çox narahat hiss eləyirdim, həm kimi də İndi həm danışır, həqiqətən mən onu bilmirdim ki, bunlardır. İndi fikirləşirəm ki, elə bu səbirin məhsullarındırmış bu illər mən özümün bir rahat edəvək. Onların capability-tim deyilir, happy fellowship. Heç bilmirdim. İndi damaq tanışam bu iştirakçılar tanışandan sonra <coughs> düşündük ki, hə, bundan iyidir. Həqiqətən də bu illər mən çox rahatam. Hətta bu yaşım ilə qədər heç hiss edə bilmirəm ki, ölümdürəm. Bu gün axşamdır. Mən heç acmamışam. Üzüm rahatam, çox rahatam, min güləm. İndi bu cəmiyyət danışanlara da görəndik ki, hə, həqiqətən də ondan imiş. Şükür <laughs> Allah. Mən də onlardan istifadə edirəm məşqlarımızda. Hə. Maşallah. Allah xvar eləsin. Allah kimdə uğur istəsə qəbul eləsin. Allah həmişə dözüm versin, təbdirəm. Amin, <laughs> Amin inşallah. Bahar məsəd xanım, təşəkkür edirəm. Çox sağ olun. Ə, e, bəli, bax, e, o, əhəmiyyətli mövzulardan biri Əsli Xanın toxundurdu. Bəzən insanlar bizim məhsullarımızı istifadə edirlər. Dilemə məxfə. Məhsullar evə gətirə biləcəksiniz. Əlla də Xanım, sizin mikrofonunuzu bağlasaq, siz evdə baş verən şeyləri eşitmək məcburiyyətində qalmarıq. Biz artıq bu zoom boyu bir neçə dəfə siz mikrofonunuzu açırsınız və sizin bütün səs gəlir e, zoomun mərkəzinə və maneəlik yaradır.